Yeni Ulduz 6 mahnı müsabiqəsinin qalibi tanınmış müğənnif Vüqar Muradova ağır itki üz verib. RTV News 24 istinadən xəbər verir ki, müğənninin atası dünyasını dəyişib. Atası ilə fotolarını Facebook səhifəsində paylaşan Muradov bu sözləri qeyd edib. Qoca çınar yıxıldı, kürəyimi qırdı getdi. Atam yoxdur artıq, tərk etdi bizi. Yetim qaldım, atasız qaldım.